çektim. Ben sizi çekmiyorum. Ben bu zibilleri çekiyorum. Sen diyen burada. Aha. Diyen gir içeride. Evet içeride giren değilim. Giren değilim. Gir dedim içeride. Çağırın. Temizleyin buranı. Selgeye sağlayın. Sen kimsin? Kanalımızın əməkdaşı Xətai rayonu Əhmədli metrosunun yaxınlığında olan apteklərdən birinin önündəki antisanitar vəziyyəti işıqlandırıb. Belə ki, aptekin qarşısındakı vəziyyət kadrlardan da göründüyü kimi heç də ürək açan olmuyub. Dostlar, gördüyünüz bu aptek Əhmədli ərazisində yerləşir və aptekin qabağının yəni durumunu sizə göstərim. Baxın, siqaretlər, aylarla yığılmış siqaretlər, hətta bu küşən dibində baxın, belə bir vəziyyətdir. Mən içəri daxil oldum, təbii ki, öz etirazımı bildirdim. Mənə bildirdilər ki, siz öz işinizə baxın. Biz istəyərik, təmizləyərik, istəyərik yox. Bu da aptekin əlaqə nömrəsi, yəqin ki. Əməkdaşımız bu görüntüləri işıqlandırdığı üçün ağır təhqirlərə məruz qalıb. Aptek işçilərindən olan bir xanım ona çəkiliş etməməsini deyib və bunun əksi ilə qarşılaşdıqda təhqiramiz ifadələr işlətməyə başlayıb. O bildirib ki, çəkiliş yayımlansa əməkdaşımızı hətta məhkəməyə verəcək. Kim çağırır, dayı? Baxın. Siz, sizi çəkin. Sən kimsən məni çəkirsən deyirəm. Əlinizi çəkin. Sən kimsən məni çəkirsən? Mən sizi çəkmirəm. Təmizləyə. Sən kimsən yuxarını çəkirsən? Mənim ailəm var. Bir dəqiqə. Mən sizi heç mən gedin çağırın. Gözləyirəm. Mənim evdə ailəm var. Haydısı mən sizi tanıyıram. Siz içəridəsiniz. Mən sizi çəkmirəm. Mən bu zibilləri çəkirəm. Sən deyən burada. Aha. Deyən gir içəridə deyən. Heç içəri girən deyiləm. Girən deyiləm. Gir dedim içeride. Çağırın. Temizleyin buranı. Səliqəyə salın. Sen kimsən? Sen kimsən sen? Ben jurnalistim. Sen kimsən? Sen kimsən içeride mənim çekimsən? Ben sizi çekmirəm. Ben sizi tanımıram. Sen belə çekimsən. Ay xanım iş sizə baxın. Gedin bu yanları temizleyin. Sen benim evde ailem var. Hayır ben sizi çekmişim. Benle danışma. Ben sizi çekmişim. Dedim benle danışma. Ben axmağa bir axmaq. Təhqir eləməyin. Təmizliyin səliqəyə salın buranı. Yox, sən kimsən məni çəkdin? Mən sizi harda çəkmişəm? Mən sizi çəkmişəm? Andırma üstümə. Mən əlaqə nömrəsi çəkmişəm. Buranı ki görsünlər adiyyət orqanlar. Yox, mən durucam. Təhqir eləməyin. Təhqir eləməyin. Səliqəyə salın, təmizliyin buranları. Pul qazanırsınız, cəmiyyət xəstəliyi yaymayın. Dostlar, belə gördünüz ki, burada da satıcı bizə öz etirazını bu formada eləyir. Ümid edirik ki, yəqin əlaqə nömrəsi də adres. Sən burada məhkəməyə verəcəksən. Gedin verin. Mən də istəyirəm verəsiz də məhkəməyə. Belə dostlar.